Salam, əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bugün sizlərə Xırdalan şəhərində İdərli prospektin üzərində yerləşən Ekopark yaşayış kompleksindən 108 kvadratdan ibarət 3 otaqlı, tam təmirli mənzil çəkib təqdim edirəm. Mən hal-hazırda mənzilin dəhliz hissəsindəyəm. Mən sizi mənzilin ümumi dəhlizi ilə tanış edirəm. Gördüyünüz kimi döşəmə hissəsi metlaqdır, istipoldur. Bu mənzilin ümumi giriş hissəsidir. Buradan gördüyünüz kimi ümumi dəhlizi ilə sizi tanış edeyim. Buradan daxil olaq mətbəxə. Bura mətbəxə, çox geniş mətbəxi var. 108 kvadratdan ibarət yel çəkən iki tərəfli mənzildir. Mənzil yəni şəxsi özü üçün təmir olunmuş mənzildir. Makler evi deyil. Mebelin yeridir. Döşəmə hissəsi gördüyünüz kimi laminatdır. Tavanı alçıbandır, sadə alçıbandır. Buradan balkona çıxış var. Balkon hissəsi təmirlidir. Bütün kommunal xəttləri mövcuddur. Qaz, işıq, su. Burada gördüyünüz kimi kollektor sistemidir. Stipolun şlanklarının yeridir. O kombi xəttinin yeridir. Qaz sayğacıdır. Bu da hörmətli izləyicilərimiz. Gördüyünüz kimi Heydərli prospekti, Xırdalan tibb mərkəzi qarşıda görsənir. Grand Martdır, köhnə fresko adlanan binadır. Yəni Heydərli prospektinə 50 metr məsafədir. Demək olar ki, yəni prospektin üzərində yerləşir. Bütün infrastrukturlara yaxındır, marşrut xəttləri binanın elə qarşısından keçir, yaxınlığından keçir 50 metrliyindən. Buradan balkondan daxil oluruq bir yataq otağına, belə deyil. Yəni laptesk otaq kimi buranı nəzərdə tutmaq olar. Belə göstərirəm sizə. Yəni buradan da balkona çıxış var, hörmətli izləyicilərimiz. Döşəmə hissəsidir, otağın hissəsidir. Yəni boyları da zövqlə işlənilib, keyfiyyətli materiallardan istifadə olunub mənzilin təmirində. Yəni özü üçün təmir edib. Yəni bu şəxs mənzili özü üçün təmir. Sadəcə ehtiyac olduğuna görə satır. Yəni satış məqsədinə təmir olunmuyor mənzil. Burada sanitar qovşağı yerləşir. Böyük bir sanitar qovşaqdır, ikisi birlikdədir, düzdür. Yuxarısı da asfalt tavandır. Bura bir yataq otağıdır, yəni böyük bir yataq otağıdır. Hörmətli izləyicilərimiz, bir sanitar qovşaq da yataq otağının içərisində nəzərdə tutulur. Yəni müasir standartlara belə deyə də uyğun bir şəkildə təmir olunub. Bunda yuxarısı asfalt tavanını gördüyünüz kimi, yəni yataq otağı içərisində də bir sanitar qovşağı mövcuddur, hörmətli izləyicilərimiz. Yəni kim özünə şəxsi mənzil almaq istəyirsə, yəni gir yaşa mənzildir, təmirli mənzildir. Buradan isə daxil oluruq qonaq otağına. Orada bu divarda görürsünüz, televizor xəttinin yeri qoyulub. Yəni mənzilimiz gördüyünüz kimi, hörmətli izləyicilərimiz, dəhliz hissəsi də çox genişdir, xüsusi zövqlə təmir olunmuş mənzildir. Bir daha vurğulayıram, 108 kvadrat 3 otaqlı mənzildir, tam təmirli, gir yaşa. Mənzilin kredit variantı da mövcuddur, hörmətli izləyicilərimiz. Qeyd edəcəyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiyməti ilə bağlı da məlumat əldə edə bilərsiniz. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər.